Salam, hər vaxtınız xeyir olsun. Oriflame-dən olan növbəti sifarişlərimi sizinlə paylaşmaq istəyirəm. Yenicə gəldi və istəyirəm ki, birlikdə kargomuzu açaq və görək bu kataloqdan olan növbəti sifarişlərim nələrdir. Nəhayət ki, qutumuzu açdıq və burada nələr var, nələr, hansı məhsullarımız. Elə burada LV ətrindən danışım ki, bu kataloq çox qəşəng endirimdə idi. LV ətri sərin inci çiçəyi qoxusunu sevən xanımlar LV ətrini seçə bilərlər. Çox gözəl ətirdir. Həm sərindir, həm çox gözəl qoxusu var. Yəni tünd, qətiyyən tündlük yoxdur. Ətirdə həm də şirinlik yoxdur deyə bilərəm. Və eyni ilə burada albalı çiçəyi qoxulu, azca şirinlik olan qoxudur və ağac çiçəyinin qoxusu, yəni çiçəklərin qoxusu necə ola bilər? Sadəcə və sadəcə insana xoş təəssüratlar yaradır. Məhz Women Collection-da belə ətirlərimizdəndir. Bundan başqa burada belə bir ayaq kremlərimiz var. Superdir. Fitapdan olan ayaq kremlərimiz həm ayaqda dabanları çatlamasını aradan qaldırır, nəmləndirir. Çox qəşəng ayaqlar rahatlayır. Yəni işdən sonra hətta gəlib evdə yorğun halda olanda bu məhsulu istifadə edəndə bütün yorğunluğunuz gedəcək. Həm də ayaq dərisi çox qəşəng yumşaq olacaq. Bundan başqa tuşlarımız endirimdə idi. The One-dan və Oncolor'dan. Hər ikisi çox əla tuşlardır. Maskalarımız var. Bax burada üz maskasıdır. Ya daha doğrusu saç maskasıdır. Daha doğrusu və həqiqətən də çox gözəl maskadır. Saçları çox gözəl parlaq edir. Bundan başqa Feminildən olan belə intim gelimizdir. Həm sakitləşdirici, həm də çox qəşəng, demək olar ki, gigiyenik cəhətdən super olan təsdiqlənmiş məhsuldur. Bu isə Dolce'dan olan vasitəmizdir. Saçları, belə deyim, həm yumşaldır, həm də çox qəşəng, belə canlandırır. Əla bir maskadır. Çox gözəldir. Və Miss Giordani olan, ətrimizin olan antipispirantı qoxusu möhtəşəmdir. Həqiqətən də bu aksiyadan da mən yararlandım. Məhsulları tam birə-bir belə deyim, 15% plus 11% endirimlə. Əgər brend partnyoru olursunuzsa, daha da aşağı endirimlə əldə edə bilərsiniz və hədiyyələr qazana bilərsiniz.